Salam değerli Azərbaycanlılar, hər birinizi salamlayıram sizinlə. Mən siyasi bloger Orxan Ağayevdir. Qarabağ'da görə mitinglərdə həbs olunan AKCP üzvləri ev dustaqlığına bırakıblar. Bəli, burada Fuad Qəhrəmanlı, Asif Yusufli, Məmməd İbrahim, Bəxtiyar İmanov, Ayaz Məhərrəmli var. Təbrik edirəm. Həmişə evinizdə, işinizdə sizi ürəkdən və candan təbrik edirəm. Və üzümü tuturam buradan İlham Əliyevə. İlham Əliyev, bilirsən ki, bu insanların heç bir günahı olmayıblar, günahsız yerə həbs yatıblar və neçə-neçə siyasi məhbuslarımız günahsız yerə günləri öz həyatlarını həmən o dəmir barmaqlar arasında keçirdirlər. Yaxşı olar ki, bugün Şuşanın azad olunması günü münasibəti ilə bütün siyasi məhbuslar azadlığa bırakılsın. O cümlədən də onların içərisində xüsusilə qeyd etmək istədiyim 3 şəxs var. Bunlardan biri Elvin İsayevdir, ikincisi Tahir Heydərovdur, üçüncüsü isə hamının yetim hikmət kimi tanınan Naxçıvanlı balası Hikmətdir. Bax, bu insanlar da onların siyasında olmalıdır və onlar da azadlığa çıxmalıdır. Bir gün humanist addım atkinən Şuşanı azad etdiniz və bu insanlar da həbsxanadan azad edilməlidir. Azərbaycan həbsxanasında bir dənə də olsun siyasi məhbus qalmamalıdır. Hadi, gözləyirik səni. Gözləyirik səni ki, bu addım atasan. Bəli, biz gözləyirik və gözləmək ərəfəsindəyik. Bəlkə həqiqətən də haqq yoluna gəlib, bu addımı atasam, bəlkə insanların nifrəti sənə azala. Onların da evdə valideynləri var, ailəsi var, uşaqları var, yolunu gözləyənlər var. Qabaqdan da bayramlar gəlir. Azad et ki, onların da könüllərini şad edəsən.